Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 15 sot torpaq sahəsində inşa olunub. Bir həyətdə iki evdir. Evin biri 2 mərtəbə 6 qaraj, digəri isə 1 mərtəbə 4 otaqdan ibarətdir. Biri 160 kvadrat, biri isə 900 kvadrat. Bir ev təmirsizdir, digər ev isə təmirlidir və yaşayış var. Evin yerləşdiyi yer Sabunçu rayon Safoz Ramanı qəsəbəsidir. Mərkəzi yolun kənarındadır, yolu asfaltlı qapıya qədər. Qeyd etdiyim kimi 15 sotda. Bir həyətdə iki evdir. Evləri ayrı-ayrı ya da bölüb satmaq mümkündür. Və soldakı evin yol tərəfdən də girişi var. Və digər təmirsiz ev yolunu buradan açmaq mümkündür. Bu evin ölçüsü 14'ün 22'ədir. Kənarları kolondur, iki yerdən monolit betonu var və burada da qeyd etdiyim kimi yaşayış var. İlk öncə bu evi göstərək. Daxil olduq evə. Bu ev qeyd etdiyim kimi 4 otaqdan ibarətdir və evdə hal-hazırda yaşayış var. Satış zamanı bütün əşyalar evdə qalacaq. Bura giriş isə mətbəx və əşyalara, elektron əşyalar daxil qeyd etdiyim ki, bütün hamısı evdə qalacaq və burada qonaq otağı, evin mətbəxi, qonaq otağı isti poldu və satış zamanı bu gördüyünüz əşyaların hamısı evdə qalacaq. Və burada dəhliz, dəhlizdən də digər otaqlara paylanılır, yeri istib oldu. Sol tərəfdə də bir otaq. Və buranı bunlar hal-hazırda qonaq otağı kimi də istifadə edir. Hamam və sanitar qoşaq ikisi birlikdə. Yeri süp oldu və burada yataq otağı. Və qeyd etdiyim üçün bütün əşyalar evdə qalacaq. Keçək digər evə. Və bu da digər ev. Qeyd etdiyim kimi ev Sabunçu rayon Safoz Ramanı qəsəbəsində yerləşir. 15 sot torpaq sahəsində 2 evdir. Evin biri 4 otaq. Digəri isə 2 mərtəbə 10 otaqdan ibarətdir və 6 da qarajdır. İkinci ev təmirsizdir. 14-ün 22-yə inşa olunubdur. İki yerdən monolit betonu var. Və burada da qaraj və digər yardımcı otaqları. Burada qarajıdır. Və daxil olaq evə. Və buradakı evin də sadəcə daş işi görülübdür. İmumi 900 kvadratdır. Sağ tərəfdə hamam və sanitar qovşağıdır. Və burada qonaq otağıdır. Və burada evin arxa hissəsi, bağ sahəsidir. Qarajdan və evin yan tərəfindən keçid var. Və burada evin ikinci mərtəbəsi. İkinci mərtəbədə ümumi 7 otaq var və qeyd etdiyim kimi ev təmirsizdir. Ev yerləşir Sabunçu rayon Safoz Ramanı qəsəbəsində. Mərkəzi yolun kənarındadır. 15 sotda 2 evdir. Evin biri 4 otaq, digəri isə 9 otaqdan ibarətdir. 10 otaqdan ibarətdir. Sənədi sərəncamdır, yəni kupçuya çevirmək mümkündür, ümumi 15 sotda inşa olunubdur.
Qiymət 280 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim, 280 min manat. Real alıcıya indirim mümkündür.